Bir çox siyasilər qeyd edirlər ki, Qarabağda növbəti üçüncü Qarabağ müharibəsi başlayacaq. Nə qədər realdır? Dağlıq Qarabağ ətrafında münaqişələrin barışmaz bir ziddiyyətlər səviyyəsinə gəlməsi bu məsələnin bir alternativ inkişaf yoludur. Əgər Rusiya öz sülhməramlı qüvvələr missiyasını düzgün yerinə yetirməlisə, ermənilər yenidən aqressivliyə eləyərsə, təbii ki, üçüncü Dağlıq Qarabağ müharibəsi qaçılmazdır. Amma tutaq ki, Rusiya sülhməramlı missiyasını düzgün yerinə yetirir, ermənilər tutaq ki, üzərlərində yüklü öhdəliklər yenidirir. Belə olan halda ikinci alternativ bir inkişaf var, bu da Dağlıq Qarabağın qalan hissəsinin Azərbaycanın suverenliyinə diz yolundan qaytarılmaz. Bu baxımdan bir mənalı şeylə demək istəyirəm ki, Dağlıq Qarabağda üçüncü Qarabağ müharibəsinin başlaması mütləq deyil. Amma bu variantlardan biridir. İki variant var. Dağlıq Qarabağda üçüncü Qarabağ müharibəsi başlaya bilər, əgər sülhməramlı qüvvələr missiyasını yerinə yetirmir, ermənilər revanş hisslərinə yaşayırlar, təzədən Azərbaycana qarşı işğalçı bir siyasət həyata keçirmək istəyirlər. İkinci variant odur ki, üç tərəfli bəyanata hamı əməl eləyir, Azərbaycanla Dağlıq Ermənistan arasında qarşılıqlı tanınma baş verir, bir-birinin ərazilərini tanıyırlar, kommunikasiyalar açılır və bu zaman Dağlıq Qarabağ Azərbaycan suverenliyinə qaytarılır, bununla da heç bir müharibə də söhbət edə bilməz. Bizim məqsədimiz Dağlıq Qarabağda müharibə eləməkdir, bizim məqsədimiz Dağlıq Qarabağı Azərbaycanın suverenliyinə qaytarmaqdır. Bu bitdiyi yolundan olacaqsa, danışıqlar yolundan olacaqsa, biz bu yolu üstünlük verməliyik. Çünki bir əskərimizin belə dırnağına çox dəyməsinə biz razı olmamalıyıq. Amma əgər bizim bu əvvəlki illərdə bu danışıqdan istifadə edib Qarabağı bizdən qoparmaq istəyəcəklərsə, təbii ki, biz mütləq ərazilərimizi müharibə yolunda həll eləməliyik. Bu barədə İlham Əliyevin də mövqeyi aydındır, Türkiyənin də mövqeyi aydındır, Azərbaycan müxalifətinin də mövqeyi aydındır ki, Dağlıq Qarabağın Azərbaycandan hər hansı bir adaqdan qoparılmasına imkan verilməyəcək, biz canımızla qanı tutmalıyıq. Amma dinç yolundan, əgər bu məsələ həll olunacaqsa, biz dinç yolunun həll olunan tərəfdarıyıq. Milli Məclisin deputatı, eyni zamanda Bütöv Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri Qüdrət Həsənquliyev belə bir açıqlama verib ki, biz Rusiya ilə razılaşmasaydıq, Rusiya bizə əzərdir, bizə aşıqlar atardı və s. kimi. Yəni, Rusiya ilə niyə qorxdurlar Azərbaycana? Bunlar hamısı yanlış bir məsələdir. Rusiyanın bu cürə, bundan əvvəl də yadınıza gəlir, hətta Dağlıq Qarabağ müharibəsi başlamasına qədər mənim apardığım təbliğatın əsas istiqamətlərindən buruydu ki, Rusiyanı qeyri-adi dərəcədə güclü təsəvvür eləmək. Hətta güclüdürsə belə, o güclü olduğuna görə milli maraqlarımıza intinəmə düzdür. Baxın, Estoniya bizdən 3 dəfə balaca bir dövlətdir, düzdürmü? Estoniyanın parlamentinin sədri Rusiyadan öz torpaqlarını geri istəyir. Yəni, biz Estoniyadan 3 dəfə böyük, torpaqlarımızı qorumalıyıq. Estoniya 20-ci ildə Rusiyanın tərkibində gedir, torpaqlarını geri istəyir. Onda gələk Estoniya icazınlaşmaya danışmaya ki. Və ya da bugün Gürcistan Rusiyanın heç bir diplomatik əlaqə yaratmıyor, çünki iki ərazini Rusiya işğal edib. Onda gələk Rusiya, Gürcistan bizdən iki dəfə balacaqdır, desin ki, yox, elə bizim Rusiya gücü torpaqlar verir ona. Yəni, bir insan bir güclüyə göz haqqından intihar eləməz, bu yanlış bir fəlsəfədir, yanlış bir düşüncədir. O ki, qaldı Dağlıq Qarabağda nəyə görə Azərbaycan Rus qüvvələrinin tutaq ki, oraya gəlməsinin razılıq verdi. Təbii ki, biz müharibəni müəyyən səviyyə qədər aparmışdıq. Çox böyük ikilər vermişdik. 3000-dən artıq əsgərimiz şəhid olmuşdu, nə qədər əsgərimiz yararlanmışdı. Eləcə də hərbi sursat, texnika baxımından xeyləm ikilərimiz vardı. Düzdür, düşmənə də iki qat vermişdik. Həmin vaxtdan sonra Rusiya ilə bir münaqişə başlayacağımız təqdirdə real gücümüzdən çox-çox aşağı güclü olacaqdır, düzdür mü? Eyni zamanda bu döyüşdə biz tək deyil ya, biz burada bizim yanımızda böyük qardaşımız, dostumuz, nə bilmi, bizlə bərabər Azərbaycan torpağının işğal hazırlığında xüsusi xidmətlərinin Türkiyə var. Və baxın, Çavuşoğlu bəyanat verir ki, biz bütün məsələlərdə Azərbaycanla məsləhətləşmiş şəkildə addım atacaq. Bu deməkdir ki, bu məsələdə də Azərbaycan Türkiyənin məsləhətləşmiş şəkildə addım atıbdır və Türkiyənin də tövsiyəsi ilə Rusiyanın sülhməramlı qüvvələr adı altında ora gəlməsinə razılıq veribdir. Burada vətəndaşlarımız bir şey bilməlidir. Siyasətdə həmişə yaxşı və pis seçim olmur. Siyasətdə az pis var, bir çox pis var. Əsas siyasətdə odur ki, az pisi seçib götürə bilir. Ruslar
o vaxtı Dağlıq Qarabağa hərbi baza yaratmaq adı ilə girmək istəyirdi. Ki biz bura hərbi baza yaratmaq istəyirik. Azərbaycan həmin ideyanı sülməramlı qüvvələr adı ilə əvəzlərdi. Yəni, şeylər, bu bir. İkincisi, Ruslar Azərbaycan hökumətinin razılığı olmadan gəlib bura girmişdilər artıq. Bunu bilmək lazımdır. Azərbaycan o bəyanata imza atmaqla Rusların orada çıxarma hüququ əldə etdi. Amma Ruslar elə belə gəlib girsəydi, Azərbaycanın, tutaq ki, rəsmən Rusiyanın Azərbaycanca belə bir Rus qoşunundan çıxarmasını bir müqaviləsi şərti olmayacaq. Təbii ki, bu nəticə bizim üçün çox böyük uğursuzluq oldu. Amma bu bizim günahımızdan baş verən uğursuzluq. Bir çoxlar buna hökumətin təslimçiliyi kimi, nə bilim, bunun kimi qiymətlərimizə Qudrəz Zəngulu deyək. Burada sadəcə olaraq Rusiyanın bu bölgədə müəyyən maraqları var. Rusiya öz maraqlarını qorumaq, xüsusən Ermənistanı bütünlükdə Avropaya, belə deyək de, Rusiyanın uzaqlaşıb Avropa meyil eləməsini qarşısını almaq üçün bu addım atdı. Çünki biz Qarabağ məsələsinə görə ermənilər açıq şəkildə Rusiyaya qarşı üsyan edirdilər. Belə bir vəziyyətdə Rusiya burada öz maraqlarını qorumaq üçün müvəqqəti də olsa, tutaq ki, müharibəni dayandırdı və burada ermənilərlə Azərbaycan arasındakı münaqişənin dic müstəvidə həlli prosesini başlatdı. Təbii ki, biz bir şey bilməliyik ki, biz bu müharibədə haqlıyıq. Bütün beynəlxalq hüquq bizim tərəfimizdədir. Heç kəs Dağlıq Qarabağı bizim əlimizdən ala bilməz. Sadəcə olaraq, bayaq dediyim kimi, əgər müharibənin alternativi olan başqa bir alternativ varsa, biz o alternativə getməliyik. Baxın, müharibə davam edəcəyi təqdirdə ermənilərin də ikisi iki dəfə artıq olacaqdır. Azərbaycan bugün 3000 şəhidimiz vardır. Əgər müharibəni başa çatdırırsa da, onda bizim tutaq ki, 6000 şəhidimiz olacaq. Məsəl üçün, deyim, riyazi ifadələr edəyim. Çünki Kəlbəcər, Ağdam və Laçında, o cümlədən Xan kəndi şeydə, Dağlıq Qarabağın içərisində Şuşada daha çox hərbi qüvvələr, məsələn Şuşanın özündə ən böyük ikilərimiz biri Şuşanın Şuşa alınmasında minə yaxın şəhid vermiş. Ancaq Şuşanın şəhərin. Halbuki məsələn o boyda Qubadlının, Zəngilanın, Füzulinin ərazilərinin azadlığı o qədər şəhid verməmiş. Niyə? Çünki ermənilər daha çox strateji nöqtədə, daha çox qaçan ermənilər də qaçıb oraya. Orada ordular var, qaçanlar da dolub ora. Yəni bu üç rayonda daha çox, daha amansız. Digər tərəfdən, müharibənin elə bir vaxtına gəldi çıxdı ki, artıq orada qış mövsümü başlayırdı və müharibə, bilirsiniz də, ərazi şərtləri müharibədə taktiki məsələlərdən biridir. Yəni, bir neçə belə tarixdə hadisə var ki, məsələn, tutaq ki, Napolyon qışın gəlməsini nəzərə almayıb, Rusiyaya hücum elədi, bilirsən də, Rusda gözlədi, qar yağan sonra Napolyon elə küsələ vuruşmadan məğlub oldu, Rusun qışı onu məğlub oldu. Eləcə də Almanlar ya Rusun o təbiətini nəzərə almadılar, payız yağışları başlar, gəldilər, Rusiyanın o bataqlıqlarında elə müharibəsizasız böyük Alman orduları məhv oldu, getdi. Yəni, o sezon deyək də, vaxtın, fəslin, müharibədə çox böyük əhəmiyyəti var. Bizdə də artıq çən baş, bizim də əsas üstünümüzdədir, havadan hücumlar. Havadan hücum üçün artıq şərtlər aradan qalxır, çünki çən, duman gəlirdi və orada meşələrdə xüsusən gizlənmişlər. Onlar orada əvvəlki asanlıqla təmizləmək mümkün olmadı. Yəni, şərtlər hamısı, həm hərbi strateji, taktiki baxımından şərtlər, həm bölgədə siyasi, həm də ki, Türkiyə, Rusiya, Türkiyə, tutaq ki, Avropa əlaqələri baxımından Azərbaycan hökuməti razılaşdırılmış şəkildə Türkiyənin bu sülməramlı qüvvələri adı altında Rusların bura gəlməsində müvəqqəti bu bölgədə olmasına razılıq verilir. Təbii ki, hər şəhərdə bir xeyir var. Bu bir şəhərdir. Amma bunda bir xeyri var ki, dediyim kimi, birinci dəfə əvvəla öz adamlarımızın bir hissəsini həyata xilas edə bildik. Üç rayonu müharibəsiz boşaldılmasına nail olduq. İndi isə Dağlıq Qarabağın digər dörd rayonunda azad olunması ilə bağlı danışıqlar var. Əgər bu danışıqlar əvvəlki illərdə kimi nəticə verməyəcəksə, müharibəmizi eləyəcək. Yəni, müharibə variantımız durur. İlham Əliyevdə o dəmir yoruq yerində deməsə də o deməkdir ki, Azərbaycanın Dağlıq Qarabağda azad edilməsi olan müharibə variantı istisna deyil. Sədər bəy, həmçinin Laçın dəhlizi vasitəsilə Ermənistan Xarici İşlər Naziri, daha sonra isə Ermənistan Parlamentinin iki deputatı Xankəndinə səfər etdi, separatçı rejimin rəhbərləri ilə görüşdü. İndiki mərhələdə bu görüşlər nəyə hesablanır və bir qıcıqlandırma yaradır Azərbaycan cəmiyyətində? Əvvəl deyim ki, Rusiya sülməramlı qüvvələri üç tərəfli bəyanatın şərtlərini xeyli pozublar. İki cürə bu da pozuntu var. Bir, bəyanatdakı şərtlərə əməl eləmirlər. İki, bəyanatdan kənara çıxan işlər görürlər. Bəyanata əməl etmək o demək ki, sülməramlı qüvvələr, oradakı erməni silahlı qüvvələr oradan çıxartmır. Bu bir. İki,
Ermənistan ora silahlı qüvvələrin gəlməsinə şərait yaradır. O cümlədən Ermənistan rəhbərliyinin ora gəlməsinə şərait yaradır. Bu bəyanatdan tamam bəyanata zidd bir mövqedir. Eləcə də o bəyanatda öz üzərinə götürür, öhdəliklərini yerinə yetirmir. Bu baxımdan bu dediyiniz hadisələr rusların orada mövcudluğundan ermənilərin sui-istifadə edilməz. Biz Ermənistanın özündə çox ciddi hakimiyyət cəmiyyətdə ziddiyyətlər var. Bu cürə səfərlərindən daxili auditoriyada öz vətəndaşlarını sakitləşdirməsidir. Tutaq ki, tutaq gəldi, orada Arikyanla görüşdü, nə isə danışdı. Nəyə dəyişəcək ki, əsas məsələ burada Azərbaycan dövlətinin öz ərazilərini işğaldan azad etməsi ilə bağlı qətiyyətli mövqe tutmasıdır. O cümlədən Azərbaycan xalqının bu torpaqları işğaldan azad etməsi qətiyyətli mövqe tutmasıdır. Azərbaycan xalqımız və dövlətimiz əcəl qətiyyətli şəkildə Dağlıq Qarabağı işğaldan azad etmək məqsədini güdürsə və qarşısında qoyubsa, heç kəs bizi bu məqsəddən yayındıra bilməz. Sadəcə burada vaxt uzanır müəyyən qədər. Yaxşı, 30 ildir gözlədik, Dağlıq Qarabağ 20% Azərbaycan işğal altında qaldı. Tutaq ki, bir ay, iki ay da gözləyək. Əgər Sümeramlı qüvvələr burada başqa bir oyunlar oynayacaqsa, Azərbaycan yenidən qüvvəsini toplayacaq, yenidən səfərbər olacaq. O milli birliyinlə, milli, açıq deyim ki, o həm də elə arxotiplərdən, əcdadlarımızdan gələn səslə biz öz torpaqlarımızı yerdən azad edəcək. Bu da heç bir problemdir. Bu dəfə də çox olsa böyük bir müharibə olacaq. O ki, qaldı Qudra Həsən Qulyevin atom bombası ilə Rusiya atom bombası alacaq, bu o qədər gülüş bir iddiadır. O qədər balaca uşağın necə ki, Xuxanla qorxudursan. Bu Qudra Həsən Qulyev Azərbaycan xalqını güya deyir ki, Türkiyə əvvəla atom bombasından 2. Dünya müharibədə bu günə qədər bir dəfə atom bombasından istifadə olub. Xarasimada bilirsiniz, Nagasakda Xarasimada. Ondan bu tərəfə, baxmayaraq ki, dünyada dövlət var ki, minlərlə atom nüvə başlığı olan raketi var, bir dəfə də istifadə edir. Məsələn, ruslar gedirlər Əfqanistanda, bir abırçı şəkildə Əfqanistana çıxdılar. Nəcə burada atom bombasını istifadə edəmdir? Çünki bu adam görünür, atom bombasının nə olduğunu bilmir. Görünür, hərbi zazlar olmuyor. Ümumiyyətlə, bu nüvə reaksiyonu. Atom bombasının 3 təsir zonası var. Birinci təsir zonası düşdüyü ərazidədir. Bu, tutaq ki, 10-15 km ərazidə tamamilə məhv edir, tikiliniz adı zanı. İkinci, ona B zonası deyirlər. O artıq 100 km-lər mövcudur. O da radioaktiv zəhərlənmə var, nə bilim, nə var, nə var. O da təhlükəli bir zonadır. Baxın, əgər Azərbaycana atom bombası atarsa, bunun B zonası İran, Ermənistan, Türkmənistan, Rusiyanın şimali Qafqazı hamısı məhv edir. Yəni, bu adam başa düşmür ki, bu atom bombası, bax, Çernobılda atom elektrik stansiyası qəza olubdur. Avropada bugün də Çernobıl qəzasının ağır nəticələri var. Yəni, orada radioaktiv çirklənmə var. Harada? 10.000 km aralığında. Bu adam başa düşmür ki, bu atom bombası Rus-Azərbaycan ata bilməzdir. Çünki Rusiyanın özün ərazinin böyük bir hissəsi bu atom bombasına zərər görür. Sərdar Bey, bəs bu Milli Məclisin deputatlarının daha doğrusu belə açıqlamaları nəyə hesablanır? Bunlar Rusiya nədir? Haqq qazandı. Biri deyir Yalta müqaviləsində buralar ev Rusiya. Biri deyir ki, Rusiyasız bir şey olmaz, biz atom bombasıdır. O bizi deyir ki, Türk nə ixtiyar var gitsin Qarabağa, ora Rusiya mı? Bəs bu Rusiyanın Azərbaycanda uzun ilə mandat verdiyi, dövlət vəzifələrinə işləmələrə imkan verdiyi, millətdən Azərbaycan xalqının damarlarından oğurladığı korrupsiya yolu ilə əldə etdiyi vəsait. Və necə mələ gəlir? Və daşı deyə yığılır bir vaxtla da atmağa. Atılan vaxtı da bütün Azərbaycanda nə qədər Rusiyanın gizli agentura şəbəkə cəmi olanlar var, hamısı bu dəqiqə Rusiyanın müdafiəsindədir və hər öz ağlına görə, bəli, Qudrət Həsən Qulyev də bu siyahıya aiddir, sizin fikrinizcə? Mənim fikrimə görə bir nömrəli elə Rusiyanın buradakı maraqlarını təmsil edən adamlardan biri Qudrət Həsən Qulyev. Bir adam ki, deyirsə ki, biz bu müharibəni dayandırmazdır, Rusiya bizə atom bombası atacaqdır. Bunda nə gözləyəsən? Bunu gedək baxçada uşağa deyək, uşaq deməzək belə bir şey. Çünki dünya təcrübəsində, 2. Dünya müharibəsindən bu tərəfə bir dənə atom bombası, ən qanlı müharibələr olub. Bax, Pakistanda da atom bombası, Hindistanda da. 47-ci ildən bu tərəfə bilirsiniz, nə qədər bunlar arasında münaqişə olub. Atom bombası atıblar, yox. İzraildə atom bombası, İrana atom bombasının hədəliyi yox. Baxın, İran deyir, biz İzrail dövlətini məhv eləyəcəyik. İzrail kömək adam çağırır, özündə də atom bombası var. Xeyri olan, niyə demir ki, İran mənə hücumsa atom bombası atacaq? Bu atom bombası nədir? Oyuncaqdır, nədir?
Bu 40-50 ildə yüzlərlə münaqişə olub atom bombası olan dövlətlər arasında və ya da bir tərəfdə atom bombası, bu tərəfdə olmur. Heç birində də bu barədə daha hətta düşünülməyib, hətta bəyanat da verilməyib. Rusiya özü bu günə qədər müxtəlif yerlərdə, məsələn Suriyada müharibədədir. Liviya eşidibsiniz Rusiya desin ki, mən atom bombasını istifadə edə bilərəm. Bu atom bombası müdafiə xarakterli silahdır, hücum xarakterli deyil ki, mən bu atom bombası atsın. Ona görə də bu cürə naivni, xalqın belə əvvam kütlələrin cüyada. Amma mən baxdım onun çıxışına, bir 200-300 nəfər rəyyadı, bir nəfər onun o fikri, hamı deyəcəksən, nə danışırsan, sən deyək deputatsın, nə danışırsan. Ona görə də xalqı belə şeylərdən qorxmaq. Biri var sən deyəsən ki, məsələn, Azərbaycan dövlətinin də məsələn maraqlarına uyğundur bu addım. Tək az ki, vermək istəyirdi, diksiyonu həll eləməkdir və s. və s. Biz onsuz da Rusiyandan bir dəfəlik qorxmayacaq ki, bugün bilirsən də Rusiyanın dünyadakı yeganə müttəfiqi Türkiyədir. Türkiyə ilə Rusiya arasında 100 milyard dollarlar həcmində ticarət əlaqələri var, iqtisadi əlaqələri var, hərbi əlaqələri və s. və s. və s. Bir var, siz Rusiyanın düşmən olub, Rusiyanın buradakı maraqlarını, xalqımıza zidd olan maraqlarını aradan qaldırırsınız. Bir də var, Rusiyanın dic yolundan bu şeyləri aradan qaldırırsınız. İndi ki, mərhələdə mənim başa düşdüyüm odur ki, Türkiyə hökuməti ilə razılaşdırma şəraitdə Azərbaycan problemin qalan hissəsini ya uzatmaq, ya da dic yolundan həll etmək taktikasını tutur. Hə, indi bu arada biz imkan verməməliyik ki, təzədən orada bu erməni cinayətkarlar gəlib dəstə bağlasın, təzədən orada Rusiya oyundan önəsin. Məsələn, mən baxıram, Rusiyanın özündə də Rus qoşunların bura gəlməsini bizim üçün təhdid kimi görən Ruslar var. Hansı ki, onlar əslinə baxsam, Rusiya maraqlarına xidmət eləməsin. Məsələn, biri var deyək ki, ermənilər elə bir Qarabağ uduzub, Azərbaycanlılar elə bir Qarabağ uduzub. Nə ermənilər uduzub, nə Azərbaycanlılar uduzub. Udan burada Rusiya. Kimsədir? Yəni, gülməli, Rusiyanın özündə bu cürə qüvvələr var, eyni də Azərbaycandaşlar kimi Rusiyanı şirdən, Rusiyanı gücləndirəm. Ermənistanda var, qoyman, Paşinyan getdi Moskvaya satılacaq, nə bu? Bizdə belə bir qüvvələr, Rusiya atom bombası atacaqdı və s. və s. Amma eyni zamanda baxın, Rusiyada Rus dövlətinin dağılması, Putinin nüfuzdan düşür. Hətta Dumada Putinin üzünə səni güllələmək lazımdır deyən deputatlar var. Rusiyanın kətlərinin dağılması, iqtisadiyyatdan çöyməsi ilə bağlı rəqəmlər verən iqtisadçılar var, jurnalistlər var, alimlər. Eləcə də Ermənistanda, eləcə də Azərbaycanda. Siz nəyə görə yalnız o qüvvələri götürməliyik biz? Rusiyada tutaq ki, imperiyası qüvvələri, Azərbaycanda imperiyası nökərləri, Ermənistanda imperiyası nökərləri. Bunların üçünün də məqsədi birdir. Bu yıxılmaqda, uduzmaqda olan Rus imperiyasını mümkün qədər saxlamaq, Putinin bu antikorrupsiya rejiminin ömrünü uzatmaq. Əksinə Putinin bura gəlməkdən məqsədi nə Rusiya dövləti maraqlarını müdafiə eləməkdir, nə Azərbaycandır. Putin ilə Rus dövləti maraqlarını müdafiə elə olsa, Rusiyanın sərvətdən dağılmağın qabağını alar da, Rusiyadakı korrupsiyanın qarşısını alar da, Rusiyadakı xalq narazılığının qarşısını alar da. Baxın, Kareliyadan dünən mən baxıram, bir video verilir. Kareliyada təsəvvür edilən ki, Birinci Dünya müharibəsində olan vəziyyət, kətlərin vəziyyəti, insanların yaşayışı, o dərəcədə azacaq bir vəziyyətdir. Elə Rusiyanın imkanı olsa gedir bunları həll eləyər. Deməli, Rusiyanın bu işğalçılıq siyasətinin bir məqsədi var. Rejimi saxlamaq, mən müharibə aparım orada, bunu bəhanə eləmək, içəridə xalqı əzmək, korrupsiyanı davam edir. Çünki niyə? Hər dəfə Rusiyanın müdafiə naziri, məsələn Suriyada, milyonlarla dollar pulu silir. Kim bilir ki, o da neçə dənə deyək ki, terroristlər qarşı mübarizə, yalandan bir atəşkəs olur, 10 dənə tank, bizim öz ordumuzda da vaxt elə olur, 10 dənə tankı sildir, 10 dənə topu sildir, 10 dənə samolyot sildir, milyardlarla pul demək, deyil mi bu? Yəni, hətta müdafiə nazirli olan qarlı büzəni ötbasdır eləmək üçün bəzən belə münaqişələrə ehtiyac var, eləcə də dövlət büzəsində oğurluqları ötbasdır eləmək üçün hamısı bu müharibələrə silirlər. Rusiyada bu yolu tutur. Fikir ver, Putin gələndən Rusiya xaricdə bu işğalçılıq siyasəti ilə məşğuldur. Eləcə də Putinin getdikcə büdcəsi artır. Məsələn, bu dəqiqə rəsmi verilən məlumatda 200 milyard dollar Putinin pulu var. Bu pulla müharibələri sən götürsən, məlum olacaq ki, bu Rusiya dövlət büdcəsindən bu pulun çıxarılmasının bir yolda bu məhəlli münaqişələrə cəlb olunması Rusiya. Bu adı altında milyardlarla pulu çıxardırlar. Getdim Qarabağda bu qədər pul xərclədim, gətir orada 5.000, 3.000 pul xərclədim, qalanı korrupsiyonu qoyun cibinə, məsələn, qutadı getdi. Bu, böyük bir müharibələr özü indiki müasirdir, böyük bir korrupsiya mexanizmidir. Putin də bundan səmərəli istifadə edir.